Bismillahirrahmanirrahim. Yawman ahata il mukalashya'a kullaha. Yawman ahata il mukalashya'a kullaha. Na ibtida sana mütesavvir. Na intiha. Kim verse can yolunda bulur خاک مقدمین جویا که خاک راه ندر نقد جان بها سنسن قلان مظاهر امید و بین ادی موسانی علم گنج اساسین اجدها Səndən bulubdur Əhməd-i Mürsəl məqam-i qorb. Səndən bulubdur Əhməd-i Mürsəl məqam-i qorb. Təhsin-i yav-ı sin ilə təşrif-i tav-ı ha. Yəqubdə nişanə-i şövgün qəm-u ələm Yaqubida nişane şövgün gam u alam Yusuf'da neşe nazarın behcet u bahar Bulmazdı gahrin açmasa khane siyasetin halmen mazid lugmasına duzak iştaha Bulmazdı gəhrin açmasa xavuni siyasətin həlmən məzid lüqməsinə duzəx İştiha ya Rəb Ya Rəb Ya Rəb Bəlavi qeydə Füzuli əsirdi Ya Rəb Bəlavi qeydə Füzuli Əsiridir o bideli bu dam-ı küdurətdən et rəha. Allahümme salli alə Muhammedin və əli Muhammed Allahümme salli Əziz tamaşaçılar, hörmətli müsəlman bacı qardaşlar, Allah Taalanın əziz qonaqları, salam, hər vaxtınız xeyir olsun inşallah. Nurlu səhər verilişi ilə təkrar gözəl mübarək Ramazan ayının nurlu ləhzələrində görüşünüzə gəlmişik. Ötən günlərdə olduğu kimi bugün də sizin üçün müxtəlif, çeşitli materiallar hazırlamışıq inşallah. Sizinlə bərabər onları seyr edib və sizinlə bərabər yenə də bu ləhzələrdə ürəkdəki niyyətlərimizi və diləklərimizi dilə gətirəcəyik və ilahil aləminin dərgahından
dileklerin inşallah inşallah yerine getirilmesini isteyecek. Bizden ayrılmayın. Sizinleyik mübarek Ramazan ayının 14. gününün o başlanında iltiması dua. Subhaneke ya Allah, Taaleyte ya Rahman, Ecerna minen nare ya Mucib. Subhaneke ya Rahim, Taaleyte ya Kerim, Ecerna minen nare ya Mucib. Subhaneke ya Melek, Taaleyte ya Malik, ecerna minen nare ya Mucib. Subhaneke ya Kuddus, Taaleyte ya Salam, ecerna minen nare ya Mucib. Subhaneke ya Mu'min, Taaleyte ya Muheymin, ecerna minen nare ya Mucib. Subhaneke ya Aziz, Taaleyte ya Cebbar, ecerna minen nare ya Mucib. Subhaneke ya Mutekebbir, Taaleyte ya Mutecebbir, ecerna minen nare ya Mucib. Subhaneke ya Khalid, Taaleyte ya Bari, ecerna minen nare ya Mucib. Subhaneke ya Musevvir, Taaleyte ya Mubeddir, ecerna minen nare ya Mucib. Subhaneke ya Hadi, Taaleyte ya Baqi, ecerna minen nare ya Mucib. Subhaneke ya Vehhab, Taaleyte ya Tawwab, ecerna minen nare ya Mucib. Subhaneke ya Fettah, Taaleyte ya Murtah, ecerna minen nare ya Mucib. Subhaneke ya Seyyidi, Taaleyte ya Mevlay, ecerna minen nare ya Mucib. Subhaneke ya Gani, Taaleyte ya Rakib, ecerna minen nare ya Mucib. Subhaneke ya Murdi, Taaleyte ya Muin, ecerna minen nare ya Mucib. Subhaneke ya Hamid, Taaleyte ya Mecid, ecerna minen nare ya Mucib. Subhaneke ya Kadim, Taaleyte ya Azim, ecerna minen nare ya Mucib. Subhaneke ya Gafur, Taaleyte ya Şakur, ecerna minen nare ya Mucib. Subhaneke ya Şahid, Taaleyte ya Şehid, ecerna minen nare ya Mucib. Subhaneke ya Hennan, Taaleyte ya Mennan, ecerna minen nare ya Mucib. Subhaneke ya Baqi, Taaleyte ya Varif, ecerna minen nare ya Mucib. Subhaneke ya Muhyi, Taaleyte
يا منير أجرنا من النار يا مجير سبحانك يا شفيع تعاليت يا رفيق أجرنا من النار يا مجير سبحانك يا أنيس تعاليت يا مونس أجرنا من النار يا مجير سبحانك يا جليل تعاليت يا جميل أجرنا من النار يا مجير سبحانك يا خبير تعاليت يا بصير أجرنا من النار يا مجير سبحانك يا حفي تعاليت يا ملي أجرنا من النار يا مجير سبحانك يا مغبوب تعاليت يا موجود أجرنا من النار يا مجيب سبحانك يا غفار تعاليت يا غفار أجرنا من النار يا مجيب سبحانك يا مذكور تعاليت يا مشكور أجرنا من النار يا مجيب سبحانك يا جبار تعاليت يا مغاض أجرنا من النار يا مجيب سبحانك يا جمال تعاليت يا جلال أجرنا من النار يا مجيب سبحانك يا صابر تعاليت يا رازق أجرنا من النار يا مجيب سبحانك يا صابر تعاليت يا فالق أجرنا من النار يا مجيب سبحانك يا سميع تعاليت يا سريع أجرنا من النار يا مجيب سبحانك يا رفيع تعاليت يا قدير أجرنا من النار يا مجيب سبحانك يا فتاح تعاليت يا متعال أجرنا من النار يا مجيب سبحانك يا غني تعاليت يا راضي أجرنا من النار يا مجير سبحانك يا قاهر تعاليت يا طاهر أجرنا من النار يا مجير سبحانك يا غالب تعاليت يا واكر أجرنا من النار يا مجير سبحانك يا دائم تعاليت يا بار أجرنا من النار يا مجيب سبحانك يا غاسم تعاليت يا قاسم أجرنا من النار يا مجيب Aziz tamaşaçılar, Mücir mübarək duasından bəzi fərazlar sizə təqdim olundu. Bu gecələrdə Mücir duasının oxunması çox, həm də çox tövsiyə olunub. İnşallah sizinlə bərabər zümzümə etdik. Bizdən sonra da özünüz də təklikdə bunu xulusi niyyətlə oxuyarsınız və xulusi niyyətlə dua eləyərsiniz, iltiması dua eləyənləri. Əməkdaşlarımdan biri mən studiyaya
daxil olarkən iltiması dua elədi və xəstələri var. Dedi, əxəvim, qardaşım, mərizdir, iltiması dua eləyir. Əziz tamaşaçılarım, bu ləhzələrdə mübarək Ramazan ayının nurlu ləhzələrində iltiması dua eləyənləri yaddan çıxarmayaq. Özümüzün də çoxlu niyyətlərimiz, diləklərimiz var ürəyimizdə. Ümumiyyətlə bizim dini hökmlərimizdə, dini göstərişlərimizdə belə tövsiyə olunur ki, bir-birimizi dua eləyək. Siz bizi, biz sizi, inşallah bu dualar Allah Teala'nın dərgahında qəbul olunar və inşallah mübarək Ramazan ayının nurlu ləhzələri bərəkətindən müstəcab olan dualara şahid olaraq. Bugünkü ilk qonağım hörmətli qardaşım ağayı Əzim Nurzad, çox xoş gəlibsiniz. Çox xoş gəlibsiniz. Mən hörmətli tamaşaçılarıma qeyd etməliyəm ki, Ayın Nurzad bizim gənc şairlərimizdəndir ki, öz istedadını Əhl-i Beyt eşqinə həsr eləyib və inşallah isti nəfəsindən istifadə eləyəcəyik. Bugün mübarək Ramazan ayının 14-ü, belə nəzərimə gəlir ki, 14-cü məsuma ərzə ədəb eləyək həm şairlərimizin, həm də mübarək və gözəl səsli məddahlarımızın diləyəcəyik. Öncə, Ayın Nurzad sizdən xahiş edirəm. Buyurun, iltimas dua. Əndə ərzədə varım məhzəli şəhərdə. Biraz bu danışın, Ayın Nurzad. Ərzədə və ehtiram umumən biləndə qardaşlarımıza. Dəstən qabağını bərnaməmizə. Həzrət Aliyə ki, mütəməli ruhsuz zəhmətə bəndə dəqayıqı çox kəm müsəddi uqatız olan inşallah. Buyur. Bismillahirrahmanirrahim. Hüccət ibnəl-Həsənin dəftərə ziynət diyadı. Hüccət ibnəl-Həsənin dəftərə ziynət diyadı. Xalis aşıqlərinə izzət o şövkət diyadı. Mənəviyyətdi, şərafətdi, fəzilət diyadı. İstəyirsən tapasan ruz qiyamətdə nəcat. Məhdinin gül yüzünə eşq ilə göndər salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed ve elçil fərəcəhüm. Kimdir Mehdi? Kürəklər hamı divanəsidir. Əhsən. Kimdir Mehdi? Kürəklər hamı divanəsidir. Qulsitan ədəbin ətrili reyhanəsidir. Ləb-i uşşaq cəhan teşnəyə peymanəsidir. Gün olanmaz ağamın dırnağının həddində gizlənər mah onun məqdəminin rəddində şiə fəxr eylər onun xələtinə padaşına beş yaşından qoyulub tacı imamət başına Canimiz qurban ola 313 yoldaşına yazıb Allah adını ərşə mələklər görələr Kəbə mislində onu gündə təvaf eyləyələr Gələcəkdir qoya mərhəm dili bitabimizə Gələcəkdir verə qiymət qohəri nabimizə Ondakı kolli cəhan Baş əyər ərbabimizə məzhəb-i şiiyə dünya hamı xoşbin olacaq. Təlxi duri hicran bizə şirin olacaq. Ver xəbər müntəzir aşıqlərə Məhdi gələcaq.
Zülfəqara genə Allahın əli əl atacaq, baxacaq mixedərə, Yəsribə tufan salacaq. Üç nəfərdən ki olar, zülm eləyiblər ələni, öz əli ilə onların sındıracaq gərdənini. Müntəzir, müntəzir ol, sahib-i iman gələcək. Gələcək bir gün yol, natiq-i Qur'an, gələcək Zülfəqar əldə alıb, hüccət-i Yəzdan, gələcək o gələn vəxtidə zülmət dolanıb nur olacaq. Ağama mümkür olan şəkk eləmə, kur olacaq. Gələcək pənci tənin rəngi solan yasəməni. Gələcək pənci tənin rəngi solan yasəməni. Kim vırıb dur deyəcək kuçədə zəhra o nənəmi. Qorxudub siyli səsi cəddim imam-i həsəni. Gələcək məhkəmi ədl o ədalət quracaq. Əvəzində ona bir siyli möhkəm vuracaq. Məhdi Fatimə, xurşid Firuzan şərəf, varis tiq dü pəhlüy şəhənşah Nəcəf. Ağacan oldu hicran oxuna, şiələrin qəlbi hədəf. Müntəzirdür sənə Qur'an-ı Müsəlman, ağacan göz tikibdir yoluva rəhbər İran. Ağacan gəl ağa, məktəb-i peyğəmbərə tohin oldu. Kulebar-ı qəm-ı hicran bizə səngin oldu. Dini təbliğ eləyənlər çox bidin oldu. Sahib-i qudrət olub haqqı dananlar ağacan, çubəyi darə gedib düz danışanlar. Ağacan doldurub aləmi zillət, niyə gəlmürsən ağa? Çoxalıb cormu cinayət, niyə gəlmürsən ağa? Nədir bais, nədir illət, niyə gəlmürsən ağa? Dəcülük kufəli biz, andola zəhra canına, biz imam daşlamarıq andola mola canına. Gözümüz yolda qalıb, niyə gəlmürsən ağa? Gözümüz yolda qalıbdır, niyə gəlmürsən ağa? Səbrimiz dayı azalıbdır, niyə gəlmürsən ağa? Bizim min dərdə salıbdır, niyə gəlmürsən ağa? Nə qədər sən gəzəcəksən dil səhrani ağa? Razı olma gözü yolda qala zəhrani ağa. Yoxdur məzlumilərin dəhridə bir dadrəsi, gəlginən qoy deməsinlər bunların yoxdur kəsi. Kəbədən müntəzirik çıxsın ənəl-məhdi səsi. Nə qədər cümə sayaq, cümə-i məud gələ, sən kimi yeryüzünə hüccət-i məhmud gələ. Nə qədər cümə sayaq, cümə-i məud gələ, sən kimi yeryüzünə hüccət-i məhmud gələ. Maşallah, eyvallah. Ne kadar cüm'e sayaq, cüm'e-i məqsud ya mu'ud gələ. O birisinin sesini. Sən kimi yeryüzünə. Sən kimi yeryüzünə hüccət-i məhmud gələ. Bəli. Ərzələri məhz tamaşaçılar. Mübarək Ramazan ayı. Qur'an baharı ayıdır və bu baharın gülü Hazreti Mehdiyyət Cəlallahu Teala Fərəcəhü Şərifin məhzərinə ərz ədəb elədik. Hazreti Mehdiyyət Cəlallahu Teala Fərəcəhü Şərif haqqında təbii ki, mən bilirəm, sizdə də çox gözəl sözlər, şeirlər, diləklər hətta Hazreti İmam-ı Zamanə Cəlallahu Teala Fərəcəhü Şərifə deyiləcək sözlər ürəyinizdə var, bizimlə paylaşa bilərsiniz və sizin öz adınızla həmin sözləri, şeirləri efirə də veririk. Olduğunuz yerdəki tədbirlərdən mübarək Ramazan ayı ilə bağlı müxtəlif ziyafətlər, qonalğalar, olduğunuz yerin
mübarək Ramazan ayının adətən ənələri haqqında da bizə materiallar göndərsəz, sizin öz adınızla efirdə inşallah göstərərik. Dünyanın hər bir yerində bizim tamaşaçımız olubsuzsa, Allah Teala'nın inayəti ilə ürəyinizi bizim ürəyimizə qoşun. Biz də sizin nurlu ləhzələrinizə qonağıq. Siz Allah qonaqlarına qonaq olan bu insanların da iltimas dualarını inşallah nəzərdə alarsınız. Proqramın bu hissəsində bir münacat sizə təqdim edirəm və fasilədən sonra yenə də sizin qulluğunuzdayam iltimas dua. Ey yaranışın səhər günəşi, səni çağırır, səni istəyirəm. Çünki rəhbərliyə sən daha layiqsən. İlahi mərifəti səndə axtarıram. Bilirəm ki, kəmala çatmağın yeganə yolu sənsən. Mən isə kəmal ardıncayam. Əlimdən tut ki, dövrün şeytanlarının burulğanına düşməyim. Yalnız sən fəryadıma çatansan. Mən zəif nəfslə, cazibəli görünən günahla dolu dünyada neyniyim? Vay mənim halıma ki, ürəkdən sənlə danışmaq istəyəndə belə könlümə hakim ola bilmirəm. Onu vücudumun iblisindən heçə satmışam. Bu şeytanı ürəklə, günahlara bulaşmış gözlərlə, şeytanın buyruqlarının icrası üçün vasitəyə çevrilən əllərlə. Vay mənim halıma. Vay mənim halıma. Ümumiyyətlə, əziz tamaşaçılarım, mübarək Ramazan ayında təbii ki, bütün bəndələr ümidlə ilahil aləminin dərgahına üst tuturlar. Biz bu münasibətin son hissələrində vay mənim halıma, vay mənim halıma cümləsini eşitdiniz. Amma mən demək istəyirəm ki, mübarək Ramazan ayının nurlu qapıları üzərimizə açıqdır. Allah Teala özü buyurur bu ayda, mütləq bağışlanmağa fikirləşin. Min bir günahınız olsa da, bax, ələlxüsus bu gecələrdə o mücir duasının bərəkətindən bağışlanacaq bu dua. O duaların bərəkətindən bağışlanacaq bütün günahlar. Buna fikirləşin və tam ümidlə bu nurlu ləhzələrdə Allah Teala'nın mənalı və mərifətli süfrəsinin kənarında oturun. Siz Allah qonaqlarına, biz də qonağıq. Və sizinlə bərabər qonaq oluruq. Qonaq oluruq sizinlə bərabər. Yenə də mübarək Ramazan ayının çiçəklərindən biri olan Ya Aliyyü Ya Azim duasına, iltiması dua. بسم الله الرحمن الرحيم يا علي يا عظيم يا غفور يا رحيم أنت الرب الذي ليس كمثله شيء وهو السميع البصير وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور وهو الشهر الذي فرضت صيامه
علي وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا من النار في من تمن علي وادخلني الجنة برحمتك يا أرحم الراحمين. Merhaba hocalar. Bu fasilede aziz emektaşlarım başka bir telekanaldan teşrif buyurmuşlar. Bizim programdan bir reportaj hazırladılar. Orada da işare olundu seherin bu dakikalarında. Hatta belki burada bizimle emektaşlık edenlerin fırsatı olmuru başlanlık da yesinler. Tabii ki böyle bir sual verdiler ve ben de böyle bir cevap verdim ki esasen burada benimle necə deyirlər, yoldaşlıq eləyən və əməkdaşlıq eləyən əzizlərim ürəkləri nurla doludur və belə fikirləşirlər ki, bu nurlu ləhzələrdə Allah Taalanın mənəvi süfrəsi kənarında qonaq olan möminlərə qonaqdılar. Və təbii ki, belə bir qonaqlıqda əlbəttə ki, yemək içmək də yada düşmür. Çünki əsasən insanlar ruhi qidalanmağa əhəmiyyət və önəm verirlər. Bayaq da dediyim kimi yenə də təkrar edirəm, bu gecələrdə mücir duasından sirrilər, bərəkətlər qeydə alınıb, qafil olmayaq və təkid var, bu gecələrdə mücir duasını oxuyanların min bir günahı da olmuş olsa bağışlanacaq. Tekrar elbette bayaq sizinle beraber bazı hisselerini zümzüme eledik. Yine de mücir duasından neçə cümle, daha doğrusu ikinci parçasını size təqdim edirik. İltimasi dua. Bismillahirrahmanirrahim. تعاليت يا مغني أجرنا من النار يا مجير سبحانك يا غفي تعاليت يا قوي أجرنا من النار يا مجير سبحانك يا كافي تعاليت يا شافي أجرنا يا مجير سبحانك يا مقدم تعاليت يا مؤخر أجرنا من النار يا مجير سبحانك يا أول تعاليت يا آخر أجرنا من النار يا مجير سبحانك يا ظاهر تعاليت يا باطن أجرنا من النار يا مجير سبحانك يا رجاء تعاليت يا مرتجى
اجر لاملنار يا مجير سبحانك يا ذا المن تاليت يا ذا الطول اجرنا من النار يا مجير سبحانك يا هي تاليت يا قيوم اجرنا من النار يا مجير سبحانك يا باني تاليت يا خان اجرنا من النار يا مجير سبحانك يا سكي تاليت يا سمد اجرنا من النار يا مجير سبحانك يا قدير تاليت يا كبير اجرنا من النار يا مجير سبحانك يا غالي تاليت يا متعالي اجرنا من النار يا مجير سبحانك يا غلي تاليت يا أولى اجرنا من النار يا مجير سبحانك يا غلي تاليت يا مولى اجرنا من النار يا مجير سبحانك يا يا باري اجرنا من النار يا مجير سبحانك يا خافض تاليت يا رافع اجرنا من النار يا مجير سبحانك يا مقسط تاليت يا جامع اجرنا من النار يا مجير سبحانك يا معز تاليت يا مذل اجرنا من النار يا مجير سبحانك يا حافظ تاليت يا حفيظ اجرنا من النار يا مجير سبحانك يا قادر تاليت يا مقتدر اجرنا من النار يا مجير سبحانك يا قليل تاليت يا خليل اجرنا من النار يا مجير سبحانك يا حكيم تاليت يا حكيم اجرنا من النار يا مجير سبحانك يا موتي تاليت يا مانع اجرنا من النار يا مجير سبحانك يا تاليت يا نافع اجرنا من النار يا مجيب سبحانك يا مجيب تاليت يا حسيب اجرنا من النار يا مجيب سبحانك يا غادر تاليت يا فاطر اجرنا من النار يا مجير سبحانك يا لطيف تاليت يا شريف اجرنا من النار يا مجير سبحانك يا رب تاليت يا رب اجرنا من النار يا مجير سبحانك يا ماجد تاليت يا ماجد اجرنا من النار يا مجير سبحانك يا غفور تاليت
Subhanaka ya Rashid, ta layta ya Murshid, ajirna min an-nar ya Mujir. Subhanaka ya Nur, ta layta ya Munawwir, ajirna min an-nar ya Mujir. Subhanaka ya Muhsi, ta layta ya Munshi, ajirna min an-nar ya Mujir. Subhanaka ya Subhan, ta layta ya Dayyan, ajirna min an-nar ya Mujir. Subhanaka ya Muhsi. Subhanaka ya Fatir, ta layta ya Hadir, ajirna min an-nar ya Mujir. Subhanaka ya Dhul 'Izz wal Jamal, tabarakta ya Dhul Jabarut wal Jalal. Subhanaka la ilahe illa ant, subhanaka inni kuntu min adh-dhalimin, fastajabna lak wa najjaynahu min al-gham wa kadhalika nunji al-mu'minin. صلى الله على سيدنا محمد وآله أجمعين والحمد لله رب العالمين وحسبنا الله ونعم الوكيل ولا حول ولا قوة إلا بالله العلي العظيم. و صلی الله علی سیدنا محمد و آله
Muhammed ve âlihil ecmeîn velhamdülillâhi rabbil âlemîn ve hasbunallâh ve ni'mel vekîl ve lâ havle ve lâ kuvvete illâ billâh el aliyyil azîm. Bugün hem mübarek mücir duasını sizinle zümzüme eledik, hem de necə ki ərz elədim, çox təkid var. Bu gecələrdə mübarek Ramazan ayının 13, 14, 15, 16. gecələrində mücir duasına sarılın və onunla göylərin yolunu arayın və bulun. Allah Teala hamınızdan qəbul eləsin və mücir duası da başdan ayağa duadır. Yəni, istək və diləkdir. Əcirna minən nar ya mücir, ey pənah olan bizə oddan nəcat ver, daha doğrusu bizə pənah ol, yanar oddan. İnşallah hamımız yanar oddan Allah Teala'nın əmn əmanına pənah aparaq və əmn əmanında qalan insanlardan olaq inşallah mübarək Ramazan ayının əlbəttə ki, nurlu ləhzələrinin bərəkətindən. Studiyamızın gözəl qonağı var. Sizin üçün tanış olan bir səs, müxtəlif ifaları ilə tanış olmuşsunuz. Hacı Behnam Səttarpur. Çox xoş gəldin deyirəm. Zəhmət çəksin. Qurban olun. Salamlaşın. Mən bilirəm, hörmətli tamaşaçılarımız dünyanın müxtəlif yerlərindən sizi yaxından görməyə ürəyi tələsən insanlar hesab olunurlar. Buyurun. Bismillahirrahmanirrahim. Təşəkkür edirəm sizdən və dəstəndəkaran bu bərnamədən ki, zəhmət çəkirsiniz vaqə. Özüm şahid idim ki, nə zəhmətlərə mütəhəmmil olursunuz. Sağ olun. Allah qəbul eləsin inşallah hamımızdan və Allah tamam gizlin olan dərdləri aşikara dərman eləsin inşallah. İlahi. Təşəkkür edirəm. Qonağıq sizin isti nəfəsizə, gözəl səsizə. Qurban olun. Ey madem keramet dergah-ı dakhilam dergah-ı dakhilam qoma məni qapından bir bəndəyə zəlilam bir bəndəyə zəlilam dərman devə həqiram öz nəfsimə əsiram öz nəfsimə əsirəm sənsən fəqət pənahim muştaq əsəl səbiləm muştaq əsəl səbiləm İxver lənə ya Allah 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 ya Allah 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 ya Allah İrham lənə ya Allah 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 ya Allah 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 ya Allah Ay nazənin niqarim İzzətli şəhriyarim İzzətli şəhriyarim
gaflette geçti ömrüm, soldu yaşıl baharım, soldu yaşıl baharım. Damalı tutardım, olsaydı ihtiyarım, gündüz gece kapımda gözyaşımı tökerdim, gözyaşımı tökerdim. Eh ver lan o ya Allah, Allah Allah ya Allah, Allah Allah ya Allah. Eh ver lan o ya Allah, Allah Allah ya Allah, erhamlana ya Allah. Rahmet kapı açıktı, meskin o bir nevaya sahib kerem hemişe, eyler kerem kedaya. Verlem kesem Hüseyin'e, sultan-ı meşregine, sultan-ı meşregine. Gözyum hatalarımdan rahm eyle müptelaya, rahm eyle müptelaya. Maşallah, maşallah. İltimas duazan vaktidir. Buyurun. Resulullah.
Değerli aziz tamaşaçılar, yine de merhum Davud Mezinzade'nin sesiyle bu güzel azanı dinledik. Güzel, nurlu lehzelerde yine de iltiması dua edirik. Esasen bu sesler Allah Teala'nın inayetleridir bazı güzel insanlara ki, necə deyirlər, qanad olsun hem özlerine hem de diğer müminlere. İndi belki çoxları sual eləyir ki, bu kadar hoş, sesli insanların dövrəsinə cəmləşən insanların məqsədi, niyyəti nədir? Və mən demək istəyirəm ki, o səs təkcə o adamın özünə aid deyil. Əgər əl-əl xüsus o səs mənəviyyəti tərənnüm eləyirsə, əhl-i beyt eşqini zümzümə edirsə, təbii ki, o səs təkcə o səsin malikinə aid deyil, digər insanlara da aiddir. Və əlbəttə ki, göylərə ucalmaq və ruc etmək üçün qanat. Sizinlə bərabər bugün biraz da bir vaxta qalmışıq. Ümumiyyətlə, hər gün daha da bundan tez və əsasən azandan qabaq eşidirdik Üstad Əhməd Purun gözəl söhbətlərini. Üstad Əhməd Purun da elmi inşallah bizə qanad olar göylərə açılan yolları atlamaq üçün. İltiması dua. Peygamberimizin qulluğuna bir kişi geldi. Yapışıb oğlunun elinden gənc bir oğlu vardı. Özü de qoca getirdi Hazretin qulluğuna. Ərz elədi ya Resulallah. Bu oğlumun varı var, devleti var. Ama hiç mənə bir baxmır. Oğlan güldü. Ya Resulallah, eğer mənim olsaydı buna yetişerdim. Yoxumdur. Hazret çok məzəmmət elədi, nəsihət elədi ki, oğlum atondur. Varın vardı buna yetişkinin. Yox ya Resulallah. Bizim çoxumuz parlarıq. Ama xeyrimiz olmaz. Sərab kiminik. Suuz adam yol gedəndə hey baxar, yolda su görər. Ama yolda su yoxdur. Onun gözünün qabağında su var.
Çoxların var, devleti var, ama ata, anıya sarap kimindir. Heç onlara bir yanmaz. Heç onlara bir yanmaz. İnsan heyf olsun ki, məğrurdur, özünü tez yadından çıxardandır. Peygamberimiz bu cavana buyurdu ki, ay cavan, sənin varında niye ata yetişmişsən? Cavan dedi ki, ya Resulallah, mənim yoxumdur. Hazret bu koca kişiye buyurdu, bu ay biz sənə köməklik elərik. Git gələn ay inşallah oğlum bir lova köməklik elər. Oğlum bir lova köməklik eləməsə gəl dinən bizim yanımıza. Gəldi. Bir ay soğuşdu, bir aydan sonra yenə də bu oğlanla atası gəldi. Oğlan da bir yön qorxusu da yoxdur. Deyir, hop, o dəfə getdim Peyğəmbər mənə neynədi, indi mənə neynədi. Hazret buyurdu ki, varın niyə atova köməklik eləmsən? Ərz elədi ki, ya Resulallah, mənim olsaydı verərdim. Atam məni rüsva eləyir, atam məni xarab eləyir, mənim yoxumdur. Peyğəmbər buyurdu ki, cavan, bunu sənə deyim ki, əgər varın olsa bu atova verməsən, elə dünyadan yedərsən, kəfəni o da özgələr verər. Bunlar bizə ibrətdir. Cavan öz qəlbində dedi ki, ya Resulallah, o qədər varımdır qutarandı. Qayıdırlar, qayıtdı mənzilə, gördü ki, hay-haydı qapısında. Nə xəbərdi, nə hay-haydı, dedilər, burada sənin evindən bir pis qoxu gəlir. Baxdı gördü o zamanın buğdaydı, arfaydı, xurmaydı, yemiş idi, hər nə idi. Bu ambarda olanların hamısı qoxub. Qardaş bunun qoxusu qoymur biz burada yaşayaq. Dedi neynəsi bunları tökün eşiyə. Fəhlə tutdu, tökdülər eşiyə. Qayıtdı fəhlələr, dedilər bizim pulumuzu verginə. Gəldi pulların sorağına, gördü nə mənə pulları vardı. O pulların da hamısı torpağa dönübdü. Çox narahand oldu. Ki, ərəb dilində deyirlər, mautul fəcəə, səkdə, yəni qəflətə bir ölüm. Qəfləti bir ölümə düşdü. Fəhlələr damın götdülər öz fəhlə pullarına. Elə var devlət hamısı qutardı, heç zat ondan qalmadı. Kəfənin özgələr verdilər. İnsan bu dünyada qahi bəzi-bəzi zülmlər elirik ki, onu müvazib olaq. Oruç tutsaq, bu zülmlərdən kontrol olduq. İnsan oruç tutsa nəfsinin qabağını alar, nəfsin kontrol edər. Bir-birlə tuğyan eləməz, dədəsinə zülm eləməz, nənəsinə zülm eləməz, qardaşına, bacısına zülm eləməz. Ay qurbanız olun, biz buralı deyirik ha, necə lən oruç tutun neçə günü soğuşdu getdi, bizim də bu neçə gün ömrümüz soğuşub gedəcək. Sənlə mənin əlində deyil ömrümüzü nəzür saxlayaq, amma nəzür xərcləmək sənlə mənim əlimdədir. Allah Peyğəmbəri göndərib, bizə deyə bu varlığınızdan nəzür faydalanın. Və bu varlığınızdan nəzür faydalanın ki, sabah həsrət yemin. Bəli, o zülmlərdən ki, bais olar Allah tez bu dünyada insana onun padaşını versin, onlardan biri də Həzrət buyurdu qət-i rəhimdir. Onlardan biri zülmüdür. İnsan əgər ata-anasına zülm eləsə, Allah bu dünyada əvəzin foran verər insana. İnsan əgər qəti rəhim eləsə, Allahumu Teal bu dünyada tez insana keyfər verər. Gərək biz özümüzü çox qoruyaq, özümüzdən çox mürahat olaq ki, olmaya Allah eləməsin, bizlər zülm eləyək. Əsən zülm insanın fitrəti ilə uyğun deyil. Nə qədər başarsan yaxşılıq elə. Xoş o ataların, o anaların saadətinə ki, onların balaları, onlara məhəbbəti vardır. Bəli, öp atoğun əllərini, fəxr elə. Ey nazənin, qoy sənə aləm desin, min afərin. Öp nənənin məqdəmin, eylə dua, haqq sənə eylər, inayət, ba vəfa. O hekayət ki, Peyğəmbərimizin məhzərində olan hekayəti qulluğuza ərz elədim. Şahid bəzi gənclərimiz eşid elə deyilər, ama bunlar qədim qıssalardır, qədim hekayələrdir bizə deyirlər. Axı, o zaman buğda qoxardı. Yemiş qoxardı, xurma qoxardı. İndi mənim pulum var, yerim var, maşınım var. Daha bunlar qoxan deyil ki, bəli, qurban olum sənə, düz buyursan. Düz buyursan, bunlar qoxan deyil. Amma mən bu misalı çoxlu mümin qardaş bazılara ərz edirəm. Bizim dünyada hamımızın nəfəs çəkməyə ehtiyacımız var. Baxın, biz nəfəs çəkirik. Bu nəfəs çəkməkdə əgər dəstgah qoysalar biz baxsaq, oksijen ki gedir bizim ağciyarımıza, orada bir balaca hüceyrələr vardır. Onların əgər Allah birinə əmr eləyəsən, xərçəng hüceyrəsi olacaqsan.
gir ağcıyara çıxma ginə, gir qaraciyara çıxma ginə, gir bu beynə çıxma ginə. Dünyalarca malın olsa, xərçləsə onu, sən xərçləyəcək o yekələr. Sən xərçləyəcək onun qabağını ala bilməzsən. Bəs bunu biz biləyin ki, biz bu dünyada, əgər sözə baxsaq, sözə baxarlar. Allah da bəzilərin beynində xərçəng üzeyrəsini 20 ildir qərar verib, tamam həkimlər deyirlər vardı, amma yekəlmir. Deyir, mən demişəm yekəlmir. Ağ ciyarında qoyub, qara ciyarında qoyub, deyib, mən demişəm, hala feylən işin olmasın, işi olmayacaq. Çünki hər nə aləmdə var, onun hökmündədir. Aləmdə heç zat onun hökmündən çıxmaz. Fəqət biz insanlarıq ki, bəzi vəxtlər onun hökmündən çıxırıq. Və nə yaxşıdır insan həyatında Allah deyən yolda olsun. Ləhu mufis səmavat fəl-əvvəl-ərd. Yer göv onunkidir. Hər nəmiz var onunkidir. Pəs gəlin biz əbd olaq. O hər nə deyir onun sözünə baxaq sizlər kimi. Ata anamızı incitməyək. Qardaş bazımızı incitməyək. Bu varlığımızdan özgəyə də varlıq verək. Gəlin varlığımızla özgənin yanmağını söndürək. Nəinki öz varlığımızla özgəni yandıraq. Yoxsulun əlindən yapış. Nə olar? Allah adama var verə, devlət verə. İnsan atanı, ananı, nəvəni, hamısını yığa birbirinin dövrəsinə. Və dura onlara məhəbbət eləyə. Necə Həzrəti İsa həvarilərin əyağını yoğurdu. Gətirə o familiyalarının alnından öpə. Gətirə onların su təkə əllərin yuvalar. Deyə ki, mən də sizin taizam. Allah sizin içinizdən seçib bu savadı mənə verib. Allah sizin içinizdən seçib bu gözəlliyi mənə verib. Allah sizin içinizdən seçib bu var devləti mənə verib. Mən gərək bu devlətə şakir olam. Mən gərək bu nemətə şakir olam. Qurbanız olum. Əziz tamaşaçılarımız, ömr çox tez soğuşur gedir. Oruçluqdan getdi. 14 gün qutardı. Allahın verirəm 14 məsumun hürmətinə sizdi bizdi ilahi həyat sahib eləsin. Tofuq versin, nəfsimizin qabağını alaq. Tofuq versin, təqvalı olaq. Fuzura tərəf hərəkət eləməyək. Bəli mənim, əzizlərim, elə dünya budur. İnşallah ümid varam ki, sizlər paksız bundan artıq da pak yaşayasınız. Bu ayələrdən və bu hekayətlərdən həyatımıza gözəl bir dərs almış olaq. Əzizimiz Ustad Əhməd Fura təşəkkür edirəm. Həqiqətən mübarək Ramazan ayının ilk günlərindən gözəl söhbətlərindən bəhrələr aparmışıq və sizin də müraciətlərinizdə bu əks olunub. Ustad Əhməd Fura təşəkkürləriniz. Telefon xəttimizdə çox-çox əziz, gözəl bir insan, gözəl səsi ilə, gözəl ifaları ilə müminlər arasında məşhur olan mənə çox saadətdir bu gözəl insanla həm söhbət oluram. Hacı Zahir Mirzəvi, salam, sabahınız xeyir olsun inşallah. Salamun aleykum və rəhmətullah. Necəsiz qardaşım? Alo, səsimi eşidirsiniz? Bəli, mən də sizi eşidirəm hacı, buyurun. Qonaqıq sizin gözəl söhbətlərinizə və bizə görək bu ləhzələrimizə nə töhfə verəcəksiniz? Ya Allah, salamu aleykum və rəhmətullah və bərəkatuh. Bəli. Alo. Bəli, eşidirik hacı, eşidirik. Hə, eşidirsiniz. Salamu aleykum və rəhmətullah. Bəli, ərz elədim, gözləyirik görək siz bizə nə töhfə verirsiniz bu gözəl ləhzələrdə. Səbirsizlik. Mən salamlayıram. Biz də əleykə salam deyirik. Salamlayıram, təşəkkürümü bildirirəm. Bəli, sizdən bir ifa gözləyirik əzizim. Bəli. Hər əziyyəti olan şəxslərə, məxsusən də gözəl, dəyərli, Ağayət Bəhrül Ülüm. Təşəkkür edirəm əziz, çox sağ olun. Və bizim orada, mən səhv eləmirəmsə, bizim gözəl əhl-i beyt məddahımız var idi ki, Ağayət Səttar, bəli, orada bilmirəm, oradadır, ya gedib tərkiləyir. Xeyr, burada da təşvirləri var. Salamlarımızı yetirəcəyəm. Bizdən də salamlar. Dinləyirik bizdə onu buradan Azərbaycandan. Bəli, hacı, indi Ustad Səttarpur da buradadır. Sizə salam verir, amma Ustad Səttarpur da gözləyir sizin səsinizi eşidə.
Əli. Buyurun, buyurun Aziz. Və aleykəssalam və rəhmətullah və bərəkatuh. Mən də nə biləm, valla bir Ramazanın sübh vaxtıdır da. Bəli. Bir beyt zazı özlə. Buyurun, buyurun. Ya Allah. Ya Allah. Ey güzel Allah'ım, ben de inananım. Ebri baharan sevenç, her cize ciryanım, ey hakidadarım. Başa çatır ömrüm, matem-i heyranım, ettiğim işlerden indi peşimanım, yoktu medet kanım. Gelmişem gidiyle men dergahına, bir nezer kılındı hat-ı kahve. Esle bu bitnahi ey Huda, düz yolu nişan veres gümrağla, kadir olan Allah, kadir olan Allah. Allah'ım sen, Allah'ım sen ruh reyhan, Allah'ım ben diyem var dilimde zikri subhan. Allah'ım süfre açtın, eyledim davet dedin gelsin hamim, ben de geldim mesiyetlerden peşimam. Allah. Ya Allah. Ya Allah, teyyiballah, maşallah, maşallah. İltiması duamız var. Çok sağ ol Hacı, biz de sizden iltimas veriyoruz. Üstad, özür dilerim, aziz Cenab-ı Üstad'dan ben bağışlayalım. Hayır, hayır, çok güzel idi, çok güzel idi. Hasretler burayı... İltiması duamız var. Müzerinin doğrudan da güzel ifasından çok istifade ederdik. Maşallah, yani. Maşallah. Aziz tamaşaçılar, Sabirabad'dan hürmetli tamaşaçımız belə bir sualla müraciət edir ki, bəs siz dünən dediniz, Ağdam azanını efirə verəcəksiniz, bəs nə oldu? Mən deməliyəm ki, mənim dostlarım, əməkdaşlarım çalışırlar o gözəl azanın üzərində gözəl təsvirlər düzənləyələr. İnşallah sabah ya birisi gündən hazır olacaq və həmin azanı sizin üçün azan çağlarında təqdim eləyəcək və iltiması dua eləyəcək sizinlə, sizdən, sizin məhzənizə, həm də o azan vasitəsilə. Amma söhbət səsdən gedirdi. Hacı Zahir Mirzəvinin gözəl səsini dinlədik. Dedim, bu səslər əsasən təkcə o səs sahibinin özünə aid deyil, qanatlardır müminlər üçün göylərə açılan yolları adlayalar və o gözəl səslərdən birinin qulluğunda Ustad Səttarpurun məhzərindəyik. İstifadə elədik, amma yenə də teşnəyik sizin gözəl səsinizə. Həm də əziz tamaşaçılarım, olar ki, əsasən məddahlıq, növhəxanlıq və mərsiyəxanlıqla çox yaxından tanışdılar, maraqlanırlar. Hüseynçilər cərgəsindədirlər, gözəl bilirlər ki, Ustad Səttarpurun səsi bizim hansı qocaman məddahımızın səsinə yaxındır. Və Ustad
Səttarpur vaxtıyla Ustad Təmədünün əsərlərini təkrarlayan və xatırladan şəxsiyyət kimi məşhur idi. Elə indi də belədir. Bizim hamımız Allah səlamət eləsin Ustad Təmədününün məhzərinə iradətimiz var. Və Ustad Səttarpura da iftihar edirik ki, məhzərindəyik. Yenə də istifadə edək Ustad Səttarpur məhzərizdən. Acıvanın bir tane münazatı, bir münazat benim yadıma saldı. Ne güzel, İcazı ne güzel. Bəli, Adı Zahir Mirzəlinin. Bəli, bəli. Bəli. Mən bir penahım, gərgir günahım, mən Rusiyahım, Allah bağışla. Allah bağışla, Allah bağışla, Allah bağışla, Allah bağışla, Allah bağışla. Xudayım mən, çox qorxuyam mən. Tarik evimden, gəm mənzilimden, əvvəl gecəmden. Tarik evimden, gəm mənzilimden, əvvəl gecəmden. Çox qorxuram mən. Ondaki hammi məndən doyanlar ağ köləcilən qəbrə qoyanlar Allah bağışla Allah bağışla Allah bağışla, Allah bağışla. Çox gözəl idi Ustad Səttarpur. Əziz tamaşaçılar, bir fasilə verək. Yenə də Ustadın məhzərindəyik. Hələ neçə dəqiqə proqramımızın vaxtından qalır. Mənə belə gəlir, günün duasını sizinlə bərabər üzümüzü nə edək? Mübarək Ramazan ayının 14-cü gününün duasını tərənnüm və zümzümə eləyək. Ondan sonra yenə də Ustad Səttarpurun ifasında bir münacatla indi məsumlarımıza bir ərzi ədəblə proqramımızın son dəqiqələrini də inşallah bəzəyəcəyik. İltiması dua. اللهم لا تؤاخذني فيه بالعثران وأقلني فيه من الخطايا والهفوات ولا تجعلني فيه غرضا للبلايا والآفات بعزتك يا عز المسلمين İlahi, bugün səhvlərimə görə mənə qəzəblənmə. Bugün xətalarıma göz yum, məni bəla və afətlərə hədəf etmə. İzzətinə and verirəm, ey müsəlmanlara izzət verən Allah. Ey izzət verən Allah. Əziz tamaşaçılar,
bu günler mübarek Ramazan ayının günleri esasen elə izzet günleridir. İzzet ve başa ucalıq günleri. Yani Allah Ta'ala'nın rahmetinin kapıları açıqsa, mütləq izzet ve saadet ile o kapıların vasitəsilə bəndələrin inşallah üzünə gələcək. İstifadə eləyək Usta Səttarpur. İltiması dua. Bah bah cine avaza Morgan çemen geldik, Morgan çemen geldik. Bah bah cine avaza Morgan çemen geldi, Morgan çemen geldi. Tebrik ola Zehra'ya, Milad-ı Hasan geldi, Milad-ı Hasan geldi. Allah ya Allah, elhamdülillah. Allah ya Allah, elhamdülillah. Dil bende elik geldik, Zehra güzelik geldi, Zehra güzelik geldi. Allah ya Allah, elhamdülillah. Dil bende elik geldi, Zehra güzelik geldi, Zehra güzelik geldi. Saillere de olduk, çoklar üzünüz, canınız. Saillere de olduk, çok gamlar üzet mama yâre alevi ettik, ağyâr sara sema. Canana tecinnem dut, ta canın ola bime, ta canın ola bime, ta canın ola bime. Gam çəmək et mamə, ayyam-ı mühən gəldi, dil bəndə əli gəldi. Allah ya Allah, Allah ya Allah, elhamdülillah. Dil bende Ali geldi, Zehra güzeli geldi, Zehra güzeli geldi. Görse bu güzel hüsnü, güller olacak vali, bülbül vuracak çehçeh, sümbül diyecek bəh-bəh. Gündər bu gözəl qamə, gündər bu gözəl qamə, göylərdə vurub xərcə, göylərdə vurub xərcə. Kanun təvəl layə, piraya veren geldi, piraya veren geldi. Allah ya Allah, Allah ya Allah, Allah. Ya Allah,
Üstad Səttarpurun ifasının sonunda bu səlabətli səslə Allah ya Allah demənin psixi bir təsiri var idi əziz tamaşaçılarım. Yəni mənə belə gəlir ki, Üstad Səttarpurun səsinin ucalmasında bu rəmz var ki, Allahın əzəmətini əks etdirən səviyyədə gərək o səs də özünü buraxsın və hər halda tənin salsın ətrafa. Təsadüfü deyil. İlahil aləminə şükürlər olsun. Bugünkü gündə də gözəl ləhzələr yaşadıq həm də Ustad Səttarpurun məhzlərində. Mən ustad deyəndə əsasən cənab Səttarpurun bir o qədər də yaşı yoxdur. Yəni, ümumiyyətlə bizdə qoca kişilərə ustad deyərlər, amma əlhəmdülillah vəlminnə əhli beyt əleyhimə-səlamın elmi, mərifəti və bərəkətindən bizdə elm, mərifət və bilik o qədər insanlarımızın ürəyində cari olur ki, az yaşlarında da ustadlıq səviyyəsinə çatmaq imkanı olur. Bütün bunları mən elə Əhl-i Beytin eşqinin bərəkəti hesab edirəm ki, əlhəmdülillah, siz gözəl insanın da ürəyində bu eşq həmişə coşur, daşır Allah Taalanın ayəti ilə. Bu eşq sizin ürəyinizdən heç vaxt yolmasın. Sizi də bir iki kəlmə eşidək, Üstad Səttarpur, əlbəttə proqramımızın son dəqiqəsində bir dəqiqə ərdində təbiətən hörmətli tamaşaçılarımıza bir ürək sözü deməyə olar sizdə. Buyurun. Xahiş edirəm, mən təşəkkür edirəm əvvələn sizdən, Cənab Üstad Bəhrullumi Əziz və tamam tamaşagərlər, tamam əsatidir ki, bu bərnamələrə baxırlar, tamaşa eləyirlər ki, xaric əz keşfər ki, İranımızda, Azərbaycanımızda. Hamılarından təşəkkür eləyəm. Bağən Şəbəki Səhər Əhl-i Beytin bərnaməsini zində eləyibdik və zində eləyəcək Allahın lütfi ilə, sizin himməti üzrə. Çox sağ olun, təşəkkür edirəm. Ümidvaram ki, inşallah həmişə paydar olasınız və məmnunəm dəvət üzrən ki, bizi layiq bildiniz və bizi dəvət elədiniz, məhəbbət elədiniz və ustadlardan təşəkkür eləyəm. Siz kələməyə ustad buyurdunuz, mən çox kiçikəm vaqam, küçükdən əzələm. Böyüksüz, böyüksüz. Ustad ayı, Hacı ayı Muazzinzadə, mənim ustadım Hacı Təməd Dünyağa və sayır əzizlər, Hacı ayı Əlizadə, Hacı Şəhruz ağa və Madəhin o şuarayı ki, ölüblər, gediblər. Yad eləyim, mərhum ağayı Münzəvidən ki, Allah rəhmət eləsin. Mənim çox boynumda haqqı vardı xanamadığı Münzəvinin bağır. Allah Teala hamısına gedənlərə rəhmət eləsin, qalanlarının da bərəkətli ömrün uzun eləsin son ləhzələrdə, cənab Səttar. Çox təşəkkür edirəm, mən də sizdən bizə iftihar verdiniz, təşrif gətirdiniz. Allah Teala nəfəssizi həmişə isti eləsin və ərz elədiyim kimi ürəyinizdən əhli beyt eşqini heç vaxt təsdiq eləməsin. Və bizim də əziz tamaşaçılar, bundan böyük nemət nəyimiz var? Əhli beyt eşqi. Allah Teala bu eşqi ürəyinizdən almasın. Proqramımızın son ləhzələrində də həmişəki başlıca duamızı dilə gətiririk və deyirik Allahümme əccilli vəliyyikəl. اللهم صل على محمد هو